zülm olub bir cavanı vətəndən qaçqın eləsinlər. Yəni məcburiyyət ilə. Heç kəs vətənini atmaz, xalqını atmaz. Məcburiyyət mənim atamı tutsaydılar öldürəcəkdi. Biz məcbur olduq gəldik. Şükür Allah'a ki gəldik yenə qardaşlarımızın yanına. İsmail Abdullahi Tehranda doğulub. İranda şah rejiminin azərbaycanlıların kimliyini, dilini əlinə alması səbəbindən məcburən fars dilində təhsil alıb. Atası dövrünün tanınmış memarlarından olub. Şah rejiminə qarşı mübarizəyə qalxanda ailənin məşəqqətli günləri başlayıb. 1962-ci ildə isə bütöv bir xalq kimi ailəsi də ikiyə parçalanıb. Atası 7 övladından 4-ü və həyat yoldaşı ilə birgə gizli şəkildə məcburən Arazın bu tayına keçib. Digər 3 övladı isə o tayda qalıb. Dostları dedilər ki, bu dəfə səni tutsalar, asacaqlar. Məcbur olduq. 62-də gəldik bura. Gəldi burada mən 16 yaşımda fəal, vətəndən uzaq, dildən uzaq çox mənim üçün çətin idi. 2 ilə mənim anamın saçı ağardı. Cavan qadın. Ötən əsrdə Azərbaycana üst tutan soydaşlarımızın hüquqları burada ən yüksək səviyyədə təmin edildi. Təhsil aldılar, evlə, işlə təmin olundular. Ulu öndər Heydər Əliyev onların istəyini nəzərə alaraq Bakının mərkəzində mədəniyyət klublarının fəaliyyəti üçün bina da inşa etdirdi. 1964-cü ildə o bina açılanda cənab Heydər Əliyev gəldi açılışa, biz cavanlar yığışmışdıq. Nə qədər cənubu sevən bir insan. Bugün cənubda baş verənlər, Arazın o tayında yaşayan 35 milyondan çox soydaşımızın ən sadə hüquqlarının pozulması İsmail Abdullahini gəncliyindəki acı günlərinə qaytarır. İndi mən görürəm televizyonda 16 yaşında, 18 yaşında, 20 yaşında haqqını istəyir. Biri dilini istəyir. Deyir, icazə veririz mən öz dilimdə təhsil alın. Vermirlər. Ürəyim yanır. Necə mən o vaxt cavan idim, arzularım ürəyimdə qalmışdı. Mən də indi arzu edirəm ki, o cavanların arzuları bərpa olunsun. Müsahibim uzun illərdən sonra cənuba gedib orada qoyub gəldiyi doğmaları ilə görüşsə də, bu onun yaralarını sağaltmayıb. Düz getdim qapımızda dayandım. Elə həmin o tut ağacı, oturdum orada, biraz ağladım. Vətəndir, doğulduğum yerdir. Südabə Cahangirli, Xaliq Əliyev, ASTV Xəbər.